Hamıya salam. Biz belə bir bugünlər orijinal oyun oynayırıq. Never Alone. Yəni tərcümədə heç bir zaman yalnız olmayan mənasına gəlir. Oyun o qədər qəşəng, o qədər orijinaldır ki. 2D ilə 3D qrafikanın qarışığıdır oyun. Bir nağıl, bir əfsanənin əsasına qurulub oyun. Arktikada yaşayan bir qız və onun başına gələnlər bəhs olunur bu oyunda. Gəlin oynayaq, özünüz görün. Hətta burada belə bir şey var. Cultural Insights, yəni bu mədəniyyətə aid olanlar göstərilir burada. A living people, a living culture, yəni yaşayan insanlar və yaşayan mədəniyyət. Bu cür insanların həyat tərzindən bəhs olunub. Məsələn, burada Arktika'da yaşayan ak tüklər haqqında verilib. Oyun boyu bizim yol yoldaşımız olacaq bu tülkü. Gəlin başlayaq. Kreatif oyunlar oyunlarımdan biridir bu. New game. Confirm. Aha. Mən sizə bir hekayə danışmaq istəyirəm. Məsrukdan eşidib cavan olanda. Yaşayan bir qız yaşayırdım ailəsi ilə birlikdə. Çox uzaqlarda. Bu qız ova çıxmağı xoşlayırdı. Başını müxtəlif əşyalarla qatırdı. Yaşamaq üçün mübarizə aparmalı idilər. Bədbəxtçilik baş verdi. Ardınca geldi bu hadiseler. Aa, artık ovalayabilmirdiler ve acılık baş verirdi. Ancak kız heyecanlıydı ki, narahat idi ki, belki bu havanın belə olmasının nəsə səbəbi var. Mən axtarmağa qərar verdi. Aha, deyəsə səyahətimiz başlayır dostlar. Belə. Press space to continue, okay? Hadisələr yenə də deyirəm, Arktikada baş verir. Qarlı bir havada. Aa, balaca bir qızdır qəhrəmanımız. Aa, ayı bizi təqib edir. Demək istəyir bizi. Aa, qaçmalıyıq indi, qaçmalıyıq. Qaç, qaç. Space jump tullanmaq üçün. Hə, sən bacararsan, qaç. Ha, fikir verin. Necə realdır hər şey. Oysa həmin tülküdür bizim dostumuz olan. Ay ay ay. Aa, elə bildim yedi. Aha, bu da bizim dostumuz. Bizim qəhrəmanımız. If you have controller. Bu oyunu hətta korporativ də oynamaq olar. Tutaq ki bir nəfər əlavə olsa, belə pis çıxmasın. Bir nəfər tülkü, bir nəfər
kızı idare edə bilər. Aha, biz kızdan nəzəri yayındırmalıyıq. Aha. Hə belə. Ay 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 ay. Uf, ürəyim düşdü dostlar. Çünki bizim xilaskarımız oldu. Robert Clevard Nasruk. Tərcüməsini o qədər də yaxşı başa düşmədim. Bəlkə kimsə başa düşsə komentdə yazsın. Adamın belə bir dostu ola. Tülkü haqqında heç kimə danışmayın. Aha, indi biz tülküyə bağlanmalıyıq. Aha. Belə. Ah, indi. Ay ay ay. Oyundakı səslər, bu səs effektləri. Elə çox super deyə onu sözlə ifadə eləmək mümkün deyil. Yaşayırsan bu oyunu. Yəni hərdən bir shooterdən ayılıb belə oynardı oynamaq. Adamı sanki rahatladır. Hər dəfə küləyin səsi gəldikcə elə bil soyuğu mən hiss edirəm. Qız anlayırdı ki. Bize ruhlar kömək edir. Bizim aramızda olan ruhlar. Gözləməliydim, mən səbirsiz oldum biraz. Üzr istəyirəm sizdən. Yəqin ki, bizə aparacaq. Kanutut pek paganak tilangit tamat ko ikayok tawruat. Ha. Ben tulamalıyım bunun üstüne. Onların tərpənmək üçün biz bir olmalıyıq. Press stop. Fikir verin, hətta bunlar haqqında video materiallar da qoyulur. Silya is the weather. It also means the atmosphere. Here's the Nuna or the land. And it's anything from the land into the moon, the sun. The stars. That's Silla. It's a very spiritual, and we have a relationship with Silla. Silla has a soul in the same way we do as people, in the same way animals do.
I think spirit helpers in and of themselves are really about how we're connected with things. And so it may be that there's a spirit helper that shows themselves as a bird to show you the way home, or it may be a spirit helper that actually decides to show themselves with the face and body of a man instead of their animal form. And so I think one of the things that's hard to understand is that it's not one way of seeing things, it's one way of knowing you're connected to everything. Ha böyle. Yani burada stick and from wall. Stick and space jump from wall. Anladım dediğimi lazım. Yani duvara çıkıp tutulmak lazım bunun üstüne. Bas balaca ne olsun? Diver şeyler var ne kulu? Tırgan ne alı? Kayu di perktuk. Şırar ne otu mu gene? Aza kanger sina etçokun ne kanok pisilang. Kontrol düğmesini bastığımızda yani bunlar kürekten korunurlar. Soğuğunu bizi geri atmaması için. Şimdi tüküye bağlamalıyız. Böyle. Ehtiyatlı ol. Sen de bize lazımsan. Bes bu yazık. Ay. Bes bu ne olsun? Yüreğim geçti. Dondu yazık. Yəqin ki karşıda bizi daha büyük tehlikeler gözlüyor. Ay küle koymadı bizi, fikir verin. Bunların hamısını nəzərə almaq lazımdır oynayanda. Ay üzr istəyirəm sizdən.
Hani çoğun gelir. Çoğun. Kurtardı. Müəyyən momentlərdə bizə çətinlik yaratmaq üçün çoğun gəlir. Fikir verirsiniz, bunların çoğunu özü də məntiqli şəkildə baş verir. Aha, nə oldu? Yazıq. Press space to continue, okay? Evin akşayağı rolu dikit ka anak beni. Benim ağırdı. Ağırlar balı akşına mı? İnce olu dikit ka malı ve akşayağı rolu beyin. İbı halı kışıma yoksu bittim. Dikkat çek kumana en yıksım. Bakın kağına ne bu? İbı hıttanı. Naqiq iki vaqtı var qısıq. Qəbiləni əsir aparıblar. Belə dostlar, düşünürəm birinci səni yekunlaşdırırıq. Yekunlaşdırırıq birinci səni. Oyunu... Bir dəqiqə sözümü deyim. Bir dəqiqə dayan, xarş edirəm. Aha. Xarş edirəm. Başda yekə adamsan, sözü kəsməyək. Tardım da. Dostlar, belə, oyunu bəyəndinizsə like edin, fikirlərinizi kommentə yazın və kim kanala abunə olmayıbsa olsun. Növbəti videolarda görüşərik. Sağ olun.